vətən, torpaq uğrunda canından keçməyə hazır olan insanların fəth etdiyi ən yüksək şərəfli zirvədir şəhid olmaq. Ölümü ilə ölməzliyə qovuşan şəhidlərimizdəndir Elşən. Ağasıyev Elşən Ağabala oğlu 1999-cu ilin 2 sentyabr tarixində Xaçmaz şəhərində anadan olmuşdur. 2006-cı ildə Beybala Rəsulov adına 5 nömrəli tam orta məktəbə getmiş, 2017-ci ildə həmən məktəbi bitirmişdir. 2020-ci ilin 25 mayında hərbi xidmətə yollanır Elşən. İlk hərbi xidmətini Goranboy rayonunun 157 nömrəli hərbi hissəsində başlayır. Daha sonra hərbi xidmətini Tərtər rayonunda davam etdirir. Elşən Ağasıyev vaxtilə atasının yarımçıq qoyduğu işi şərəflə sona yetirir. Torpaqların düşmən işğalından azad edilməsi uğrunda qəhrəmancasına vuruşur. 27 sentyabr vətən müharibəsi başlayan ilk gündən Elşən döyüşlərə qatılır. Döyüş yoldaşlarının dediklərini ürək ağrısıyla danışırdı ana. Deyir, Elşən döyüşlərdə çox fəal iştirak edib. Oktyabrın 3-də Suqovşan uğrunda şiddətli döyüş başlayır. Elşən və onun döyüş yoldaşları düşmən kəşfiyyatçıları ilə üzbəüz çıxırlar. Elşən ayağından yaralanır. Buna baxmayaraq, o döyüşü davam etdirir. Lakin düşmənin açdığı ateş Elşəni susturur və o qəhrəmancasına şəhid olur. Ailədə qorxmazlığı, çalışqanlığı ilə seçilən Elşən ölümü ilə də seçilir. Ölümü ilə ən yüksək zirvəyə ucalır, şəhidlik zirvəsinə. Elşən qəlblərdə əbədi yaşayacaq və unutulmayacaq. Elşən Ağasıyev ölümündən sonra göstərdiyi qəhrəmanlığa görə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə Vətən Müharibəsi medalı ilə təltif edilmişdir.